Kənd Təsərrüfatı Nazirliyi kənd yerlərində yaşayan gəncləri aqrar məşğulluğun artırılması layihəsi ilə tanış etmək məqsədi ilə məlumatlandırma kampaniyasına İsmayıl rayonundan başlayıb. Tədbirdə İsmayıllı, Oğuz və Qəbələ rayonlarının gənclərinə layihə barədə informasiya verilib. Gəncləri maraqlandıran suallar cavablandırılıb. Kənd Təsərrüfatı Nazirliyi rəsmilərinin qatıldığı görüşdə yerli özünü idarə etmə qurumlarının nümayəndələri də iştirak edib. Kənd təsərrüfatı layihələri və kreditlərin idarə edilməsi üzrə Dövlət Xidmətinin və BMT-nin Ərzaq və Kənd Təsərrüfatı Təşkilatının həyata keçirdiyi amal regionlarda yaşayan gənclərin aqrobiznes ideyalarını reallaşdırmaq və sahibkar kimi formalaşmalarına dəstək vermək məqsədini daşıyır. Layihə çərçivəsində gənc fermerlər proqramı və kənd təsərrüfatı sahəsində peşə təhsili proqramı həyata keçirilməklə gənclərin məşğulluq imkanlarının artırılması üçün zəruri olan bilik və bacarıqlara sahib olması, texnoloji yeniliklərin tətbiq edilməsi və ətraf mühitin qorunması ilə bağlı müvafiq təlimlərin keçirilməsi nəzərdə tutulub. Bu amal layihəsi çox gözəl layihədir. Biz gənclər tərəfindən bu layihə dəstəkləndi. Mən də bir gənc kimi öz pay torpağımda onu inkişaf etdirmək üçün mən orada bağ qurmaq istəyirəm, alma bağı salmaq istəyirəm. Bu layihə də mənim bu fikrimə çox böyük. Mən özüm də gördüm ki, bu layihə mənə kömək olacaq bu fikrimi, öz bu təşəbbüsümü irəli sürməyə. Tütün əkirəm, taxılçılıqla məşğulam. İndi isə bizdə seminarlar keçirilir, amal təşkilatının seminarı keçirilir və bu seminarlarda bizdə çox şeylər əldə elədik, çox gözəl şeylərdir. Yəni, cüzi xərclər qoymaqla müəyyən gəlirlər gətirmək, məsələn, tütün sahəsini necə inkişaf elətdirmək lazımdır, necə artırmaq, necə müəyyən şeyləri biz bunlardan öyrəndik və dəstəklərinə də ehtiyacımız var. Amal layihəsinin əsas məqsədi regionlarda yaşayan gənclərin məşğulluq imkanlarının artırılmasına dəstək verməkdir. Onların fermer kimi sahibkarlıq fəaliyyətinə dəstək verməklə onların rifahını yaxşılaşdırmasına, eyni zamanda müvafiq peşə bacarıqlarının artırılmasına köməklik göstərməkdir.